gərək bezməsin öz bərkliyindən. Bayquş da bezməsin öz təkliyindən. Tanrı özü yazıb yazılanları ha pozmaq istəsən, bir xeyri yoxdur, demə, balıq deyil su ilanları. Sevin ki, onların zəhəri yoxdur. Hamı söz çıxarır sözün içindən, şair öz sözündən bezməsin gərək. Demə göz dünyanı görmək üçündür, kör da öz gözündən bezməsin gərək. Bu köhnə sözlərə kimdir o gülən? Hanı təzə sözün atam balası? Allah bu dünyadan bezmirsə əgər, bəndə niyə bezsin atam balası? Daha dil dəyməyən bir söz qalmayıb, nə təzə dərdim var, nə təzə sözüm. Demə, yaşamağa həvəs qalmayıb, mənim ölməyə də yoxdur həvəsim. Çoxları bəyənmir, yemir sözümü, nə çıxar un kimi söz eləməkdən. Buradan yamayırsan, oradan süzülür əl çək bu dünyanı təzələməkdən. Bu köhnə dünyadır, elə beləcə, gördüyün kimidir, özgə cür deyil. Hamı öz ömrünü alıb verəcək, hamı alverdədir, kim tacir deyil. Ana sevgisinə, ata gücünə, havayı aldığın ömrü baha sat. Aldanma heç kimə, satma heç kimə. Satsan, öz ömrünü sən Allaha sat. Amma Allaha da satma sözünü, demə ki satdığın varaqda sözdür. Allah necə alsın özünü, Allahın canı yox, Allah da sözdür. Nə çoxdur dik gəzib ucuz söz atan, nə çoxdur yendirən ayağa sözü. Sən özün tapdana tapdana atam, necə çatdırmısan Allaha sözü? Allahı dünya ilə barışdırmısan, qıraqda gəzməsin gözün Allahı, dünyayı Allahla bölüşdürmüsən. Allahın qulusan, sözün Allahın.